məktəbdə kamera olmalıdır, bu məktəbdə polis durmalıdır. Biz uşaqlarımızı bura nətər qoyaq, nəvələrimiz nətər gəlsin bura. Büyükü hadisə hər bir ananın, hər bir nənənin evladının başına gələ bilər. Belə olmaz axı. Hadisə belə baş vermişdi ki, kənar bir şəxs məktəbə daxil olmağa çalışmışdı. Lakin məktəbin məsul şəxs tərəfindən həmin şəxsi məktəbə daxil olmağına icazə verilməmişdir. Məktəbin şagirdi olan Rəhimov Raul Bəxtiyar oğlu ilə aralarında bir mübahisə baş vermiş və kənar şəxs tərəfindən həmin Rəhimov Raula bıçaq zərbəsi yetirilmişdir. Şagird dərhal təcil tibbi yardımla xəstəxanaya yetişdirilmiş, lakin şagirdin həyatını xilas etmək mümkün olmamışdır. Bizdə olan məlumata görə şagird həmin vaxtı 10-cu sinifdə məktəbdə oxuyarkən valideyn ərizəsi ilə məktəbdə şagird kontingentindən çıxarılıbdır və ondan sonra bildiyimizə görə heç bir məktəbdə oxumuyor. Bildirək ki, bu söz gedən məktəbdə baş verən ikinci kriminal hadisədir. 2022-ci ilin aprel ayında da məktəbdə iki qız məktəblidən biri digərinə bıçaqla xəsarət yetirmişdi. Valideynlər artıq məktəbdə ikinci dəfədir bu cür hadisənin baş verməsi ilə bağlı ciddi narahatlıqlarını ifadə edirlər. Rəna müəllimə var məktəbdə, onun nəvəsini öldürüblər. Kim öldürüb, nətər öldürüb? 2 il bundan qabaqdır bu məktəbdə bu hadisə olmuşdu. Nərimin adında qız uşaq bıçaqlamışdı sinif yoldaşını. Hər il belə olacaq, buxardan gəlmişdir. Dedim, siz öləndə, bax, mən bu günü demişdim, dedim, siz öləndə qlobal məsələ eləyəcəksiniz. Deyirəm, bu bir qlobal məsələ deyil, onu müalicə eləmək lazımdır. Qız da özünü öldürdü, həmən özünü, qızı vuran. Vuran özünü öldürdü, bəli, öldü. Mənə zəng eləyir ki, orada uşaq bıçaqlayıb da, 11-ci sinif, deyən 11-ci sinifi. Camadın gözünün qabağında, fiyyətin qapısından çölə çıxanda, elə ki, bu içəri qabı ilə ortada, düz ortada. Hara baxır, bəl, kameralar nə işləyir orada yalanla? Uşaqlar keçirlər qapıda, niyə yoxlamırlar? Kimin üstündə bıçaq var, kimin üstündə bıçaq yoxdur? 3 dənə kişi xeylaq oturur qapıda. Hara baxırlar, bəl? Eşitdiyimizə görə bir oğlan uşağıdır, bir oğlanı xəsarət yetirib dünyasını dəyişir. Allah rəhmət eləsin. Yəni, belə olmadı, mən bir valideyn kimi narahatam. Şəxsən mən özüm narahatam ki, məktəbdə bundan ikinci səfərdir belə hadisələr baş verir.